Hanınızı hoş gördüğünüz tamaşaçılar. Birlik Kubuk uğrunda yarışla Braining İçtimai Televizyon efirindedir. Ve bugün verişimizi 10 ilden çok izleyen tamaşaçılar için en heyecanlı oyunlardan biridir. Biz Birlik Kubuk'un sahibini müeyyen edeceğiz. Verişimizin 10 ilden çoktur ki destekçileri Heydar Aliyev Fondu, Azerbaycan Respublikası Elm ve Təhsil Nazirliği, Azerbaycan Respublikası Gençler ve İdman Nazirliği'dir. Değişilmez baş sponsorumuz Nardı. Verilişin maliyyə tərəfdaşı Bir Bank Rəqəmsal Bankıdır. Bugün müstəqil hakimler, baş sponsorumuz olanların İctimaiyyətlə Əlaqələr üzrə mütəxəssisi Anar Məsimov və Elm və Təhsil Nazirliyinin Beynəlxalq Əməkdaşlıq Şöbəsinin böyük məsləhətçisi Elnarə Xamnəsirovadır. DJ pultu arxasında ən vacib gündə də DJ Maksim. Dəstək qrupumuzu salamlayaq. Flash qrupu bugün komandalara azarkeşliyə edəcək. Və başa düşdüyünüz kimi Birlik Kubuk uğrunda yarışın en vacib dövüşünde bugün oyun gününde 3000 manatın sahibi olacak komanda bilinecek. Görəsən hansı komanda Birlik Kubokunu ve bu 3000 manatı aynı zamanda Elm ve Təhsil Nazirliyinin təqdim ettiği bu planşetleri hediye kazanacak. Bugünkü oyunun 4 iştirakçısı məlumdur. Bu oktyabr ayının çempionu Nar komandasıdır. Noyabr ve dekabr aylarının şampiyonu olmuş Göyçay'ın full komandası. Ve aynı zamanda yanvarın xüsusi oyununun galibi Bir Bank komandası. Dostlar, ama hemşe olduğu kimi Braining'de bütün komandalara şans kalır ve sonuncu final merheleye çıkmak için ben şans oyunu elan edirəm. Elbette dikkatli tamaşaçılarımız yəqin ki sual edirlər ki, görəsən Göyçayın 2 ayın çempionu olması onlara hansı üstünlüyü yaşatacak? Axı finalçılar göz qabağında onların 2 ayın çempionu olmaq statusu deyim. Göyçayın full komandası son 2 final döyüşünə çıxacaq. Yəni başqa rəqiblərlə mübarizə aparmayacaq. Onun yalnız bir rəqibi olacaq. Və mən deyəndə ki, siz Birlik Kubok uğrunda yarışlarda rəqiblərinizin sayını azaldırsınız. Minimuma indirib yalnız bir rəqiblə 2 final döyüşü keçirəcəksiniz. O ki, qaldı rəqiblərinizə dediyim kimi bu Nar komandası, Bir Bank komandası və indi şans oyunundan seçiləcək komanda olacaq. Diqqət, şans oyunu başlayır. Mən sizə əsəri deyirəm, siz mənə onun hansı əsirdə yazıldığını. 3 variant verəcəm, narahat olmayın. Dante, İlahi Komediya, 13-cü əsr, 14-cü əsr, yoxsa 15-ci əsr? Vaxt. Qırmızı masada ışıq yanıb, buyurun. Səbuhi Göyşov, Briş komandası, 13-cü əsr. Yanılırsınız. Yaşıl masanın şansı yaranır. Şəki komandası, Qoşqaya Qafarov, 14-cü əsr. 14-cü əsr doğru cavabdır. 14-cü əsr doğru cavabdır. Komandalar iki masa arxasında bölüşürlər. Növbəti sual. Cəlil Məmmədquluzadənin poç qutusu 18-ci əsr, 19-cu əsr, yoxsa 20-ci əsr? Vaxt. Yenə yaşılmaz. Rəşad Şahverunov, Azərbaycan Dövlət Neft Sənaye Üniversitesi 20-ci əsr. Doğru, doğrudur. Tamamilə doğrudur. 3 komandadan biri qalacaq. Görəsən hansı? Azərbaycan Dövlət Aqrar Universiteti, Azərbaycan Dövlət Neft və Sənaye Universiteti, yoxsa Azərbaycan Tibb Universiteti komandası. Başa düşdüyünüz kimi, Birlik Kubok uğrunda məhz tələbələr də yarışa biləcək. Lev Tolstoy'un Hərb və Sülh əsəri. 17-ci əsr, 18-ci əsr, yoxsa 19-cu əsr? Vaxt. Buyurun, Tibb Universiteti komandası, cavabınız? 19-cu əsr. Doğru cavabdır. Və həkimlər finala çıxır. Birlik Kubok uğrunda yarışlarda onlar iştirak edəcəklər. Arzu Musayeva, Fərid Məmməd Hüseynov, Cavid Əhmədov, Samir Məmmədov, Zahir Axundov və Qaban Akaptanı Mircavad Mirbabayev. Onların rəqibi başa düşdüyünüz kimi 2 komanda ola bilər və bu ya Bir Bank komandası ya da Nar komandasıdır. Komandaların oyun kartları ilə mən müstəqil hakimlərimizə yaxınlaşıram və ilk döyüşə hansı komandanın çıxacağını müəyyən edək. Bir Bank komandası, sizi yaşıl masa arxasına dəvət edirik. Əhməd Əliyev, Ramil Cangirov, Rüstəm Fətəliyev, Həsən Abbaslı, Ramal Ağazadə və komandan kaptanı Gündüz Abbaszadə 5 xala qədər döyüşəcəkləri bu döyüşdən ya qalib çıxmalıdırlar, ya qalib. Əlbəttə ki, universiteti də bu şansdan tam yararlanmalıdır. Hər iki komandaya uğurlar. Xatırladıram ki, dəyişməyən baş sponsorumuz Nar
kubokun qaliblərini dəyərli hədiyələrlə mükafatlandıracaq. Nar, çünki daha çoxuna layiqsən. Hədiyələri indi ekranda görürsünüz və kubokun sahibi olacaq komanda onu öz masasında da görəcək. Beləliklə, bütün döyüşlər 5 xala qədər, hesab 0-0, 1 xal oyuna alınır. Qoçular milyonçularla müqavilələr bağlayır, onların həyatını bir növ can güdən kimi qoruyurdu. Yalnız bu milyonçumuzla belə sövdələşmək alınmırdı. Hansı? Vaxt. Bir bank komandası buyurun, kim cavab verir? Ramil Cahangirov. Hacı Zeynalabidin Tağıyev. Xeyr. İlk saniyədə siz masadan qalxmalı olursunuz, tibb universiteti düşünün. Musa Nağıyev, bas. Buyurun. Özüm risk edəcəm, ağa Musa Nağıyev. Bəli, Musa Nağıyev milyonçular arasında xəsisliyi ilə tanınırdı. Ona görə də o qoçularla müqavilə bağlayıb onlara pul vermək istəmirdi. Qoçular da mütəmadi Nağıyevin özünü uğurlayır, pul müqabilində azadlığa buraxırdılar. 1-0 Tibb Universitetinin üstünlüyü. Növbəti sual, yenə bir xal. İkinci Dünya Müharibəsi zamanı İngiliz kəşfiyyat batalyonları üçün ən savadlı və ən sürətli qərar verən insanlar seçilirdi. Xüsusən iki peşə nümayəndələrinə üstünlüyü verilirdi. Bunlardan biri jurnalistlər idi. Bəs ikinci? Vaxt. Buyurun. Arzu Musayev öz versiyasını səsləndirici. Bəlkə elə həkimlər? Yox, həkimlər deyil. Bir bank düşünür. Kriptograflar oradakı göndərilən əsasları açırdılar. Bunu siz tez iş öyrənmək olmaz. Başqa nə edə bilər? Tərcüməçilər də gəldi. Tərcüməçilər yaxşıdır. Nəyisə, gələn sınavlar. Bu tərcüməçilər jurnalistlər nəyə? Həsən versiyası da yaxşıdır. Fatih, zəhmət olmasa Həsən Abbaslı üçün sualı təkrarlayarsın. İkinci Dünya Müharibəsi zamanı İngiliz kəşfiyyat batalyonları üçün ən savadlı və ən sürətli qərar verən insanlar seçilirdi. Xüsusən iki peşə nümayəndələrinə üstünlüyü verilirdi. Bunlardan biri jurnalistlər idi. İkincisi? Kriptograflar. Yox. Elnarə xanım, siz yəqin təxmin etdiniz. Söhbət müəllimlərdən gedir. Savadlı və qərar verməkdə cəld məktəb müəllimlərindən. Növbəti sualın dəyəri qalxdı. İki xal oynanılır. Əfsanəyə görə əsir düşmüş Roma legionerlərini qladiator kimi bir-biri ilə döyüşməyə məcbur edən şəxsin adı nədir? Vaxt. Əsir düşmüş. Əsir düşmüşlər. Roma tarixində bildiyimiz nə var? Centurion, legion falan. Provokator. Bir-biri ilə əsir düşüb. Tibb Universiteti komandası buyurun. Olsun ki, katalizator bəlkə versiyamız belə. Yox, yox, yanılırsınız. Bir bank düşünür. Bir bank komandası buyurun. Əhməd Əliyev üçün sualı təkrarlayın zaman. Əfsanəyə görə əsir düşmüş Roma legionerlərini qladiator kimi bir-biri ilə döyüşməyə məcbur edən şəxsin adı nədir? Stimul verirdi onlara, bəlkə stimul. Romaya qarşı üsyan edən qladiator, Spartak bunu edirdi. Beləcə o, əsir düşən Romalılardan qisas alırdı. Dostlar, bu finala yaraşan oyundu mu? Növbəti sualın dəyəri qalxdı. 3 xal oynanılır. Kim Tibb Universitetinə azarkeşli edir? Kim bir bankın qələbəsini istəyir? Tağı Şahbazi qələmə aldığı keçdiyim yol məqaləsində yazır ki, 1905-ci il inqilab ili olduğundan məktəbdə dərslər arası fasilədə sinfin qapısını bağlayıb inqilabi mahnılar oxuyar və özlərini inqilabçı kimi hiss edərdilər. Bəs onların oxuduqları mahnılardan biri əvvəlki adı Reyn ordusunun hərbi marşı olan hansı mahnı idi? Vaxt. Həsən Abbaslı. Həsən. Marsilyozo. 3-1! Bəli, hesabda irəli çıxan bir bank bu döyüşdə üstünlük əldə edir. Bəli, Marsilyezəm. Yazıcı məktəb illərində yoldaşları ilə birgə Fransa inqilabi dövründə yaranan və sonradan himnə çevriləcək mahnını oxumuşdu. Növbəti sual, yenə bir xal. 1928-ci ildə tamaşaya qoyulan Od gəlinin səhnələşdirilməsi zamanı Əfrasiyab Bədəlbəyli xeyli musiqi bəstələmişdi. Kütləvi səhnələr zamanı aktorlar arasında böyük təzadların olması teatr tariximizdə ilk dəfə müraciət edilən nəyin uğursuzluğuna gətirib çıxarmışdı. Vaxt. Gündüz.
Əhməd Əliyevdə. Buyursun. Bəlkə orada suflyora ehtiyac duyulmuşdu. Xeyr, elə deyil. Tibb Universiteti düşünür. Amma hamısını dinləməyə şimdi çəkməsi olur. Nədir, nəyə istifadə ediblər və o xətalı olub, onu soruşur. Nə xətalı olub? Buyurun. Sualı mənim üçün zəhmət olmasa təkrarlayarsınız. 1928-ci ildə tamaşaya qoyulan Od gəlinin səhnələşdirilməsi zamanı Əfrasiyab Bədəlbəyli xeyli musiqi bəstələmişdi. Bir məsələ var ki, kütləvi səhnələr zamanı aktyorlar arasında böyük təzadların olması teatr tariximizdə ilk dəfə müraciət edilən nəyin uğursuzluğuna gətirib çıxarmışdı. Olsun ki, onlar hazırlaşmadan, musiqi əsərləri məşq etmədən, məşqsiz ilk çıxışları idi bunların fərz eləyə və o uğursuz aldı. Onlar musiqi ilə məşq etməmişlər, çünki Bədəlbəyli çoxlu musiqi parçası bəstələmişdi, buna çatırmamışlar sadəcə. Dostlar, kütləvi səhnə, aktyorlar arasında böyük təzad, bu sizə böyük bir xoru xatırlatmırmı? Amma uğursuz xoru. Növbət sualın dəyəri qalxdı, iki xal oynanılır, bir band komandası cavab verərsə döyüşün qalibidir. Dəqiq deyin. Qırmızı xətt olaraq keçir ifadəsi hansı Avropa ölkəsində yaranıb? Vaxt. Qırmızı xətt olaraq keçir. Qırmızı xətt olaraq Avropa? Hansı Avropa? Hollandiya. Red line. Red line. Qırmızı xətt olaraq keçir. Belçika, Almanya. Şengendə hansı ölkə konkret olmalıdır? Bir-birinə sərhəd olan. Dəqiq deyin, dəqiq deyin. Qırmızı xətt olaraq keçir. Nə ola bilər uşaqlar? Oo, vaxt çıxır və biz İngiltərənin adını eşitmirik. Kral donanması 18-ci əsrdə öz iplərinin içinə qırmızı sap salmağa başladı və onu çıxarmaq mümkün deyildi. İpə baxıb başa düşmək olurdu ki, gəmi İngiltərənindir. Ay, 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 ay. Növbəti sual 3 xal dəyərində. Hansı kino personajı ilk dəfə 1930-cu illərdə bir neçə ay qorillaların davranışını izləyən Marian Cooper'in rejissoru olduğu filmdə ekranlara çıxıb? Vaxt. Bir bank. Rüstəm Fətəliyev. Fərz edək ki, Tarzan. Yox. Masadan qalxmalı olursa Tibb Universiteti düşünür. Şimpanzo nədir orada? Qorilla demədi. Qorilla harda var bax? Başqa qorillarda var. Bəlkə bir. Şeydə də qoçsullar var da. Abi qoçsullar da yoxdur. Bax, sən təkrar olsun, vaxtı çıxarmıyor. Təkrarlatdır bu dostlar. Hə, təzəmit. Tamam. Onu da versiyası Cavad, çox gərgin bir məqamdır. Aha, bilirəm. Sualı zəhmət olsun, mənim üçün təkrarlayırsınız. Hansı kino personajı ilk dəfə 1930-cu illərdə bir neçə ay qorillaların davranışını izləyən Marian Cooper'in rejissoru olduğu filmdə ekranlara çıxıb? King Kong'dan söhbət gedir olsun. 4-3! Tibb Universiteti üstünlüyü əldə edir və bir bank komandasına bu səhv bağışlanılmazdı. 4-3 növbəti sual indi Tibb Universitetini qalib edə bilər və ya bir banka hesabı bərabərləşdirmək imkanı verər. Toparlanmaq vaxtıdır gündüz. Qozboyda dəmir kürəni atsaz, hara düşüb çatması üçün bir saatdan çox vaxt keçəcək. Vaxt. Qayıtdığı yerə. Bir bank komandası buyurun. Həsən Abbaslı. Belə dedik, yəqin ki, topu atırıq, o müəyyən müddətdən sonra düşdüyü yerə qayıdır, qayıtma müddəti. Düşdüyü yerə qayıtma müddəti məhz bu qədər təşkil edir. Yox, mən başqa şey soruşurdum, Tibb Universiteti. Siz düşünün. Aha. Aha. Fatih Bey, zəhmət olsa bir də mənim üçün təkrar sual təkrar. Ola bilər ki, Tibb Universiteti biri kuboku uğrunda hələ heç vaxt bu qədər gərgin bir döyüşə düşməmişdi. Sual belədir. Qozboyda dəmir kürəsini atsaq, hara düşüb çatması üçün bir saatdan çox vaxt keçəcək. Fərz eləyək ki, Rusiya ərazisində qazılmış yerin mərkəzində qazılan bir tunel var idi. Adı Kola olmalıdır. Xəsər qatılmış. Ora deyil, ora deyil. Ora deyil. Mən daha sadə bir mətləblərdən danışırdım. Marian çökəkliyinə, okeanın dibinə 11.034 metri kürə məhz bu qədər vaxta qət edə bilir. Bütün zalda tapmışdı, amma inanılmazdı. Bu dəqiq bilik kubokunun finalıdır. Növbəti sual. İki xal oynanılır. Bu suala cavab verərkən susmaq və ya cavab verib xal qazanmaq haqqınız var.
Miranda qaydasını eşitmək üçün Amerika Birləşmiş Ştatlarında nə etmək lazımdır? Vaxt. Yaşılmaz. Həsən Abbaslı. Səhv etməyin, Həsən. Həbs olunmaq. Düppələm düz. Yeah. Polis tərəfindən saxlanılmaq və ya həbs olunmaq bəs edir ki, bir çoxlarımız ABŞ filmlərindən tanış olmalı olan 66-cı ildən qüvvəyə minmiş qaydaya görə cinayətkar və ya şübhəli bilinən şəxs saxlanılar ki, ona polis tərəfindən hüquqları deyilsin və o da deyilənləri başa düşdüyünü təsdiqləsin. Bir bank komandası masa arxasında qalır və növbəti rəqibi narı gözləyir. Niyə nar onların növbəti rəqibi oldu? Çünki bir bank komandası kimi nar da bu finala bir qələbə ilə çıxmış komandadır və indi qalib olacaq komanda iki final döyüşünü Göyçayın full komandasına qarşı yarışacaq. Nar, Ənvər Məmmədov, Cavid Məmmədov, Ayşə Mustafayeva, Rəşad Əliyev, Rüstəm Babayev və komandan kapitanı Fərid Rzayev öz yerlərini qırmızı masa arxasında alırlar. Birban komandası Nara qarşı. Bu mərhələdən, bu məqamdan görək necə keçəcəklər. 5 xala qədər bu döyüş, hesab 0-0 və 1 xal oynanılır. Uşaq yaşlarında rəssamlıq məktəbinə gedən Tuna Namazova xatırlayır ki, dizinə körpə şəkil çəkməsi və kranın başına yaylıq bağlaması onun öz ideyası idi. Bəs o hansı filmdəki uşaq rollarından birini canlandırıb? Vaxt. Bir bank komandası. Həsən Abbaslı. Şəkil Türey. Düzdür, 1-0. Hesabı bir bank komandası açıb. Gündüz çox maraqlıdır ki, çox güclü rəqibə qarşı bir taktika ilə oynayırsınız. Amma önəmsəmədiyiniz rəqibə qarşı biraz başqa cür. Biz heç bir rəqibi haqqında danışarkən önəmsəmədiyiniz ifadəsindən razılaşmırıq. Burada hər kəsi önəmsəyirik, hər kəs bizim üçün ciddi rəqibdir. Həm də hər kəs bizim üçün yaxşı dostdur. Biz sadəcə burada masa arxasında rəqibik. Yaxşı, onda biz... Və yaxşı dostlarımıza qarşı oynuyuruq yeri gəlmiş. Doğrudan. Allah mehriban eləsin. 1-0. Fərid 1939-cu ildə Böyük Britaniyanın kral və kraliçası Amerika Birləşmiş Ştatlarına səfəri zamanı kalbasa ilə bulka, yəni hot dog yedilər. Bəs kraliça hot dogu yeməzdən öncə nə gətirməyi xahiş etdi? Vaxt. Qırmızı masada işıq yanır, buyurun. Ayşə Mustafayeva cəhd etsin. İlk saniyədə səhv etməyin. Çəngəl və bıçaq. Bir-bir, bəli. Kraliçaya əllə hot dog yeməyi yaraşmaz. O da səbəbdən. Və Ayşə də bir kraliça kimi masa arxasında lazım olan məqamda çəngəl bıçağı çıxardı və düzgün cavaba sancdı. Növbəti sual yenə bir xal dəyərində. Bəzi elm adamlarına görə yüz minlərlə il ərzində digər yırtıcılarla rəqabətdə uduzduqları üçün bayquşlarla nə baş verib? Vaxt. İşıq qırmızı masada yanır, buyurun. Okey, çalışsın Ayşə Mustafayeva, cavab versin. Ona görə onlar gecə həyatına keçiblər, gecə rejiminə. 2-1, 2-1. Gündüzdə rəqabət çox yüksəkdir və bayquşlar gecə yırtıcılarına çevirirlər. Bu şəkildə ov etmək daha asandır. Oy, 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 deyəsən nar bir bank komandasının gündüzünü gecə edəcək. 2-1, artıq hesabda üstünlük. Dostluq belə olur, Fərid. Madagaskar sakinləri hörmət əlaməti olaraq timsahları öldürmürlər. Bəs hansı halda onlar timsahı öldürməyi mümkün hesab edirlər? Vaxt. Ya da o hücum edirlər. Bir bank komandası, buyurun. Rüstəm Fətəliyev. Bir qədər risk edək, amma fərz edək ki, ac qalanda. Yox. Yox, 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 nar düşünür. Yox, biləndə ki, qocalıb ölür, prosto onu əzab çəkməsin, deyə o tapmaq lazımdır, ölənir. Yaralı olanda, prosto. Fillərdən də yeni söhbət. Yaralı olanda, artıq yaralı olanda etmişsə. Yox, işə son anda, yəni o səni öldürəcə, sən onu öldürsən. Ancaq o var. Yox, sənə həqiqətləyəcək. Rəqiblərinizin gözəl versiyası var idi, bəs sizin? Zəhmət olmasa, bu sualı Rəşad Əliyev üçün təkrarlayardınız. Madagaskar sakinləri hörmət əlaməti olaraq öldürmədikləri timsahları hansı halda öldürməyi mümkün hesab edirlər? Bizdə doğrusu iki yaxşı versiya vardı. Birini seçim. Deyək ki, həmin timsah həmin insan özünə hücum eləməli olsa. 3-1. Əgər timsah insanı öldürürsə, daha necəsə onun qarşısını almaq lazımdır. Növbəti sual. Yenə bir xal. ABŞ qanunlarına görə nələri artırmaq barədə qərar qəbul edərlərsə, o yalnız senatın növbəti seçkilərindən sonra qüvvəyə minə bilər. Vaxt.
Bir bank komandası buyurun. Əhməd Əliyev. Fərz eləyək ki, onlar qanunları artırmaq haqqında gedən bir bəhsdir. Bu qanunları əlavə eləmək, qanunları artırmaq, məsələ qanunlarla bağlı olan. Xeyr. Əhməd masadan qalxmalı olur. Qalan vaxt narındır. Что ты не мог сам себя поднять? Сенаттаки адам сайны. Нет, приковчом. Адам фикс. Хакимиятта olmamış. Sen artırırsan senin için. Okey. Müddet olabilir. Müddet olabilir. Okey. Tamam, priковчом. Ferit. Zəhmət olmasa sualı Rəşad Əliyev üçün təkrarlayardınız. Rəşad, Amerika Birləşmiş Ştatlarının qanunlarına görə nələri artırmaq barədə qərar qəbul edərlərsə, o yalnız senatın növbəti seçkilərindən sonra qüvvəyə minə bilər. Senatorların maaşını. O, ki, necə? Yəni, mən bir senatoram deyək ki, fərz edək, belə bir fərz. Özüm üçün maaş qaldıra bilmərəm. Mən qaldırdım maaş, artıq məndən sonra gələn insan alacaq. Yəni, mən özüm üçün belə bir yaxşılıq eləyə bilmirəm. Doğrudur. Hesabı artırdınız. 4-1. 4-1 və narın üstünlüyünü görürük bu vəziyyətdə. Gündüz təslim olmaq üçün çox tezdir. Çox tezdir. Növbəti sual, yenə bir xalq. Gündüz, yəqin ki, ömrünüzdə bir dəfə də olsa London taksisi kimi tanınan taksilərə minmisiniz. Bəli. Xalq olaraq da ona çox yaxşı ad da qoymuşuq hətta. Mən təklif edirəm ki, o adı xatırlamayaq. Yaxşı, bəs niyə bu avtomobillərin salonunun hündürlüyü ayaq üstə durmaq üçün bəs eləmir, amma oturanda da tavana qədər xeyli məsafə qalır? Vaxt. Nar. Buyurun. Bu suala Ənvər Məmmədov cavab verəcək. Kimsə bir oturanda orada silindrdan otura bilsin. Və ya zontiklə, xanımlar zontiklə, ya kişilər silindrlə girə bilsinlər onlar kəbə. Yəni, ayaq üstə durmağa... Bir cavabı deyində, ya o, ya bu. Silindrlə. Yəni, kişilər silindrlə eləşə bilsinlər. Doğrudur. 5-1 və narın qələbəsi onları birik kubokuna biraz da yaxınlaşdırdı. Bir bank komandasına böyük təşəkkürlər gözəl oyuna görə. Amma heyif ki, onlar axıra qədər qala bilmədilər. Birik kuboku uğrunda iki komanda yarışacaq. Bu nar və nəhayət Göyçayın full komandasıdır. Yaşıl masa arxasına gəlirlər. Cavidan Hacıyev, Nihat Hacızadə, Samit Hacıyev, Ceyhun Hüseynov, Emin Məmmədov və komandan kapitanı Cavid Məmmədov yerlərini yaşıl masa arxasında alırlar. Komandaların İki final döyüşündən sonra hansı biri qalib olarsa, məsələ ondadır ki, iki final döyüşündə qalib gələn komanda biri kubokunun sahibidir. Yox, əgər final döyüşlərinin hesabı bir-bir olarsa, onda əlavə bir suala ehtiyac duyulacaq. Hələlik, qaydaları bilənlər üçün kiçik fasilə. Bugün musiqili time-out-da qonağımız Kazım Candır.
Hoş gördünüz tamaşaçılar. İctimai Televizya Brain'in Bilik Kubuk uğrunda oyun. Bəli, bugün Bilik Kubuk'un sahibi bilinecek. Dikkatle bakın. Cemi iki dövüşten sonra bilecek ki kim Bilik Kubuk'unu başı üzerinde kaldıracak. Hatırladım ki verilişimizin baş sponsoru Nar'dı ve bizi bölgelerden izleyen hem yerlilerimiz Nar'ın size xüsusi teklifi var. İndi siz Yerlin Plus tarifine koşulup ülke dahili 100 dəqiqə, 300 MB internet, WhatsApp'ta pulsuz yazışma bonusları elde edebilirsiniz. Özde bütün bunlar ayda Cemi 4 manata. Etraflı məlumat nar.az saytında var. Brainingin maliyyə sponsoru isə Azərbaycanın ilk rəqəmsal bankı Bir Bankdır. Bir Bank kartlarını təqdim edirlər. Bu həm debit, həm də taksit kartlarıdır. Bir Bank cashback sahibinə 2 qat ƏDV bonusu. Nağdsız ödənişlərdə 30% ədək cashback. Şəxsi vəsait üzrə qalığı isə 56% ədək gəlir qazandırır. Bir Bank kartlarını Kapital Bankın filiallarından, Bir Bank tətbiqindən və Kapital Bank az saytından sifariş verə bilərsiniz. Bugün müstəqil hakimlər, ədalətin keşiyi baş sponsorumuz olanların İctimaiyyətlə Əlaqələr Üzrə Mütəxəssisi Anar Məsimov. Anar müəllim, siz və Elm və Təhsil Nazirliyi Beynəlxalq Əməkdaşlıq Şöbəsinin böyük məsləhətçisi Elnarə xanım Nəsirova. Xatırladım ki, hər iki final döyüşündə qələbə qazanacaq komanda qalib elan olunacaq. Əgər hesab bərabər olarsa, onda komandaları əlavə bir sual gözləyir. Və hər zaman olduğu kimi baş sponsorumuz NAR ayın çempionlarına xüsusi hədiyələr təqdim etdiyi kimi bugün Bilik Kubokunun sahibi olacaq komandaya da hədiyələr hazırlayıb. Nar, çünki daha çoxuna layiqsən. Amma bu döyüşdən əvvəl 4G nişanını da gəlin sahibinə verək. O komanda ki, mən vaxt deyəndə düyməni birinci sıxacaq, Nar 4G nişanını qazanaraq özünə bir immunitet qazanacaq. Yəni, söhbət düymə sıxandan gedir. Fay start edərsə, o masa arxasında qala biləcək, əgər 4G nişanından imtina etsə. Odur ki, diqqət, vaxt. Nar öz sinəsinə bu 4G nişanlarını taxır və əgər bugün Bilik Kubokunun sahibi bilinəcəksə, gəlin başa düşək ki, hal-hazırda komandanızda Fəriddə 5 belə nişan, 4-ü Rüstəmdə var və digər tərəfdən Göyçayın full komandasında da 5 4G nişanı var. 5-in 9-a nisbətində belə üstünlüklə komandalar oynayır. Ürəyiniz istəyən qədər fast start edə bilərsiniz. Amma əsas hesabı unutmayaq ki, biz böyük ekranda hələ ki 0-0 olaraq görürük. Odur ki, döyüş başlaya bilər. Bir xallıq sualla. Misirdəki Teb şəhərinin totemik simvolu ilan idi. Bəs hansı sözün bu şəhərin adından gəldiyi ehtimal edilir? Vaxt. Göyçayın full komandası, buyurun. Nihat Acıcavici. Buyursun. Tip. 1-0. Tibbin simvolu kimi stəkana sarılmış ilanı görə bilərik. Şəhərin adı da elə tələffüzcə tip sözünü xatırladır. Teb. Növbəti sual. Növbəti sual. Yenə bir xal. Bir Belçikalı rəssam absurd üslubunda insanların qəribə portretlərini yaradır. Bəs sonra o televiziya vasitəsi ilə nə edir? Vaxt. Buyurun. Ola bilər ki, güman edək ki, o absurd formada çəkir insanı və televiziya çıxarandan sonra artıq onu normal vəziyyətə getirir. Hamın gözün qabağında. Yox, elə deyil. Nar düşünür. Televiziyada göstərir ki, özünə ona bənzəyir. Kimin oxşuyur gəlsin? Oxşarlarını axtarır da. Televiziya vəzisə onların oxşarlarını axtarır. İnsaf eləyə bilər. Fərid. Zəhmət olmasa o sualı Cavid Məmmədov üçün təkrarlayardı. Cavid, bir Belçikalı rəssamdır, absurd üslubunda işləyir. O, insanların qəribə portretlərini yaradır. Sonra televiziya vasitəsilə o nə edir? Yəni, televiziya vasitəsilə elan verir ki, bu gördüyünüz absurd rəsimlərdə təsir olunan insanlara kim bənziyirsə, yaxınlaşsın. Bir növ öz rəsimlərini çəkdiyi şəxslərin prototiplərini, oxşarlarını axtarır. 1-1! Tam doğru izah etdi. Doğrudan da Cavidin dediyində həqiqət var. Sözü gedən rəssam, bax belə, absurd incisənətlə məşhurdur. Növbəti sual yenə bir xal dəyərində. 17-ci əsrin sonlarından etibarən İngiliz donanmasının bütün dənizçilərinə təxminən 300 mililitr rom paylanırdı. Dənizçiləri soyuqdan xilas etmək üçün olan bu xoş niyyət tezliklə problemə çevrildi. İstifadə olunan alkoqolun miqdarını azaltmaq üçün qoca Grog ləqəbli vice-admiral Edward Vernon hansı hilə işlətdi? Vaxt. Göyçayın full komandası, buyurun. Binsan. Yaxşı, Samit Hacıyev Cavirciyev. Ola bilsin, o içini dəyişdirirdi sadəcə, yəni qeyri-alkoqollu bir şey, su qatırdı misal üçün. Neyindir?
Yani içkini değiştirirdi, yani alkollü yerine alkolsuz bir içkini değiştirirdi. Yok, öyle değil. Masadan kalkırsınız. Öz versiyasını Enver Məmmədov izah edəcək. Fadi, belə bir fikrimiz var ki, o romu qarışdırırdı və nəticədə daha az alkohol tərkibli içki yaranırdı və bəncə də belə qroq içkisi yaranıb. Öz soyadı kimi o içkiyə də sonra qroq adı verdilər. Mən, yəni, mən qroq içməmişəm, bilmirəm. Yəni, qroq rom tərkibli kokteyldir, səhv etmirəmsə, mən bildiyim qədər. Yəni, romu su nə iləsə qarışdırırdı, misal edək ki, su ilə. Tam alkol derecesi azaldı. Tam doğru cevap. Çünkü eğer o alkolsüz içki vermiş olsaydı, başa düştüğünüz gibi askerler bunu hissedecektiler. Ki yani dünen alkol idi, bugün yok. Ama bu halda suyla katıştırıp, başa düştüğünüz gibi başlarını alladabilmişti. Növbəti sual yeni bir kal değerinde. Xoruza çatmaq fin ifadesi her hansısa bir işi tam mənimsəmək anlamını verir. Bəs finlərdə ənənəvi olaraq xoruz təsvirini nəyin sonunda görmək olar? Vaxt. Göyçayın full komandası, buyurun. Sami, Cavidan Acıyev Cavidan. Əlifba kitabının sonuncu əlifində xoruz hərfidir. Yəni bir şeyin türk dilində sinonimdir ki, mən bunun elmini yapdım. Yəni mən bunun əlifbasını biləm. Əlifbanın sonuncu hərfi xoruz hərfi. Xoruz sözü əlifbanın son hərfinə başladı. Əlifbanın sonuncu zərfəsini xoruz şəklində görmək olar. 2-2. Hesab bərabərləşdi. 2-2. Ən çox mənim Cavidanın cavabında xoşuma gələn onun başqa dillərdə də bu ifadələrin analoqını bilməsi oldu. Növbəti sual, yenə bir xal. Moyanın Öküz əsərində hansı peşə sahibi satdığı məhsula şpritin köməyi ilə su yeridərək çəkisini ağırlaşdırırdı? Vaxt. Buyurun, kim cavab verir? Bu suala Ayşə Mustafayeva cavab verəcək. Sütlə belə eləyirdi və süt satan. Yox. Peşə sahibi. Yox, yox, yox. Masadan qalxmalı olursunuz. Göyçayın full komandası. Çox təkən öküz əsərində nə? Qatıq satan. Yox, nə qəlirdi? Şpirdən. Qatıq satan yaxşı. Ətə vururlar. Su amma ziyandır. Bildim, şey süt qalsında öküz əsəri ola bilər. Şey də qəssa. Ətə ağırlaşdırma. Qəssa. Qəssa. Qəssa ola bilər. Süt, süt satan yaxşıdır. Yaxşıdır. Buyurun Cavid. Kimə cavab haqqı verəcəksiniz? Yaxşı qoydusunuz. Nihat Hacıyev cavab verəcək. Öküz əsəri deyirsiniz, ola bilsin ətə qatırdı, bu da qəssabdır. 3-2. Beləcə o heyvan ətinin çəkisini artırırdı. Tam doğrudur. Əgər yadınızdadırsa, bir neçə il bundan əvvəl Azərbaycanda da quşların içinə şpritlə su yeridərək olan çəkisini artıran bir kiçik sex haqqında video paylaşılırdı. Növbəti sual bir xal dəyərində. 17-ci əsrdən bəri İngiltərədə cinayətkarlar üçün hansı cəza növünü dubarbado feili ilə adlandırırdılar? Vaxt. Nar, hesabı bərabərləşdirə bilər. Kim cavab verir? Qoyun bu suala Rəşad Əliyev cavab versin. Rəşad, işləyirəm, siz ilk saniyədə səhv etməyin. Deyək ki, Barbados adasına göndərirdilər sürgün kimi. Yəni necə Avstraliya sonra daha sonra elirdilər, orada da Barbadosu. 3-3. 3-3. Buna görə də Tubarbado. Daha doğrusu Tubarbado. Nar hesabı bərabərləşdirə bilir. Finalın həyəcanı masa arxasında iş olunur. Baxın, attım attım. Xal xal. Yavaş yavaş hərəkət edirlər. Yaxşı, növbəti sual. General Leto Warbeck 1-ci Dünya Müharibəsi illərində Afrikadakı Alman koloniyalarında ev şəraitində ağ parçanın necə hazırlandığını görür. Bəs nda adlı ağacın kökü bu parçadan hərbi forma hazırlamağa necə kömək edirdi? Vaxt. Da ağacı sürtürdülər, ondan təmizlədilər. Yaxşı, rəng verirdilər, bəlkə axırın gəlirdilər. Okey, okey, okey. Düymə sıxılıb, Fərid. Müzakirə dayanır. Bu sualın cavabını çalışsın, Rüstəm Babayev izah etsin. Desin. Həmin bitkinin kökündən, ağacın kökündən lazım olan tam ağ rəngi alırdılar. Yox. Yox. Göyçayın full komandası üçün. Sadəcə rəngi kökündən ağ şey. Onlar məhlumlar əhliyyət alırlar. Ağ parça alınırlar, alırlar. Parça bir rəngi alırlar. Rəhliyirlər onlar. Rəhliyirlər.
Buyurun. Zəhmət olmasa təkrarlara yarısı cavab Naciyev üçün. General Lethe Warbeck 1-ci Dünya Müharibəsi illərində Afrikadakı Alman koloniyalarında ev şəraitində ağ parçanın necə hazırlandığını görür. Bəs nda adlı ağacın kökü bu parçadan hərbi forma hazırlamağa necə kömək edirdi? Kökdən məhlul hazırlayırdılar və o məhlul rəng ağ rəng olurdu. Parçanın ağ rəngi rəhliyirdilər. Yəni, ağ parçanı belə hazırlayırdılar. O məhlulda məhluldakı kökdən hazırlanan məhlul ağ boyaydı və o boyaya boyardılar parçanı. Aha, anladım sizi. Siz deyəsən rəqiblərinizin versiyasını heç ki eşitmədiniz. Eyni şey demişdilər. Amma unutdunuz ki, söhbət bir hərbçidən gedir və o ağ parçanı kamuflaj rənginə, yaşılın tonlarına boyamaq üçün bundan istifadə edirdi. Hər iki masada versiya var idi. Redaktorlar deyir ki, versiyalar var idi. Hər iki masada var idi, amma seçilmədi. Növbəti sual iki xal dəyərində. Hansı Asiya şəhərinin şüarı ingilis dilində Asiyanın qəlbi mənasına gəlir? Vaxt. Göyçayın full komandası, buyurun. Kim cavab verir? Cavid. Cavabınız? Nihat Hacızadə cavab verir. Buyursun. Nihat. Hong Kong. Yox. Masadan qalxırsınız, rəqiblər düşünür. West of Asia. Qərbi yoxsa qəlbi? Qəlbi. Ya qərbi olsun şol. Qərbi. Попросим перепроверить. Хорошо, не вкидайте. Мен qərbi. А если типа Гонконга, реально он гад, там потому что Англия был. Гонконга не ответили. Ангакон. А Шарпаки Казахстан фланд да, ак та, yox şey. Qərbi, qərbi. Qərbi tutsa bu yanda. Qazaxstan. Ha, qərbi bu tərəfdə. Fərid. Cavabınız? Zəhmət olmasa sualı Cavid Məmmədov üçün təkrarlayaq. Hansı Asiya şəhərinin şüarı ingilis dilində Asiyanın qəlbi mənasına gəlir? Ha, qəlbi, Aşqabad. Yox. Deviz ingilis dilində Soul of Asia kimi səslənir. Soul sözü Seula oxşardı. Cənubi Koreyanın paytaxtının adı çəkilməli idi. Növbəti sual, 3 xal dəyərində. Gabriel Garcia Marquez'in bir əsərində ad gününü qeyd edən 90 yaşlı personaj nəyin çoxluğundan qocaldığını hiss edir? Vaxt. Yaşıl masada five start görürük və qalan vaxt narındır. Buyurun. Bu suala Rəşad Əliyev cavab verəcək. Fərz edək ki, ad günü tortunda üstündə olan şamların. 6-3, 6-3 və nar ilk qələbəsi də əldə edir. Başa düşdüyünüz kimi bu komanda daha bir qələbə lazımdır. Daha bir qələbə lazımdır ki, növbəti döyüşə çıxsınlar və qələbəni əldə edib, biri kubokunu öz masalarında görsünlər. Mən bunu istəyirəm, vəssalam. Amma Göyçayın full komandası da eyni şey istəyir deyə. Budur, bu meydan, bu da Braining. Dostlar, xatırladıram, elə indi Twitterdə, Narın Twitter hesabında müsabiqə var. İştirak edin, mütləq oynayın, öz versiyanızı atın. Bir dəfə, iki dəfə, gələn həftə qalib gələrsiniz. Amma bu həftə oyun var və indi başlayır. Mütləq iştirak edin. Biz isə ikinci döyüşə başlayırıq. Kim? Nike şirkəti ilə əməkdaşlığının ən məhsuldar dövründə şirkətin Malayziyadakı fabriklərinin bütün işçilərindən daha çox pul alıb. Baxt. Nar, buyurun. Okey, mən cavab verirəm. Manny Pacquiao. Yanılırsınız və masadan qalxırsınız. Komanda kapitansız oynayır biri kubuk uğrunda. Göyçayın full komandası düşünür. Cavid, buyurun. Ceyhun Hüseynov cavab verəcək. Fərz edək ki, bu Michael Jordan'dır. Çünki o Nike-la kollaborasiya edib, onun Air Jordan brendi var və elə oldu ki, bu Air Jordan həqiqətən Nike-dan da çox pul qazanırdı. Yəni, bir çox uğurlu bir brend oldu da. Məlumat üçün deyim ki, bu il bu kollaborasiyanın 40 yaşı olur. 1-0. Göyçayın full komandası hesabı açır. Rəqibləri kapitansız oynayır və görək bu oyun necə olacaq. Növbəti sual, yenə bir xal dəyərində.
Mstislav Rostropoviç'in Bakı'da baş tutmuş 2 May 1998. yıl konsertine bir nefer karandaş ve kağızla gelmişti. Neticede alınanı hal-hazırda Moskva'da bir dövlət qurumunda görmək olar. Bu şəxs kim idi? Baxt. Kırmızı masada ışığı yanıb, buyurun. Aa, bu sualı Ayşe Mustafayeva cevap verəcək. Bu kim idi? Tahir Salahov'uydu. Bir, bəli. Onun konsert boyunca etdiyi qaralamalar əsnasında böyük musiqiçinin hal-hazırda Tritikov qalereyasında nümayiş etdirilən portreti yaranmışdı. Hesab 1-1. Növbəti sual yenə bir xal dəyərində. 2010-cu ildə Ganesh Devi Hindistanda az istifadə olunan dillərin üzə çıxarılması ilə bağlı kampaniya başladı və onun komandası 3 il ərzində 700-dən çox dilin tapılmasında iştirak edir. Bəs bu müddət ərzində nəyin sayı 4-ə çatır? Vaxt. Göyçən Full komandası, buyurun. Kim cavab verəcək ilk saniyədə? Nihat Hacızadə cavab verəcək. Buyursun. Bir dənə bilirik də, latın dilinin ölü dili. Çünki bilirik, ola bilsin, ölü dillərin sayı 4-ə çatıb. Yox. Yox. Masadan qalxırsınız. Qalan vaxt narın. Yani o daşıyıcıların sayı 4-ə çatır. Yox, 700 dənə dil tapmayıb. O müddət ərzində ondan cəmi 4 dənə dilin daşıyıcısı axırıncı adam idi. Onlar da ölüblər və dil ölü dilə çevrilir. Yoxdur, onu deyirəm. Cəmi 4-ü 4 qalıb ona. Ənvər, kapitan kürsüsündə sizi görürük. Buyurun. Fatih Zəhmət olmasa bu sualı Rəşad Əliyev üçün təkrarlayardınız. 2010-cu ildə Ganesh Devi Hindistanda az istifadə olunan dillərin üzə çıxarılması ilə bağlı kampaniya başladır və onun komandası 3 il ərzində 700-dən çox dilin tapılmasında iştirak edir. Bu müddət ərzində nəyin sayı 4-ə çatır? Deyək ki, dilin daşıyıcılarının, sağ qalan daşıyıcılarının. Xeyr. Onun özünün öyrəndiyi dillərin sayı artır. Növbəti sual 2 xal dəyərində. Birinci Dünya Müharibəsi zamanı Amerikalı zabit John Pershing, Amerika əskərlərindən ibarət 2 xüsusi diviziyanın başında Fransa ordusuna göndərilmişdi. Bəs nəyə görə bu tapşırıqdan sonra o Black Jack ləqəbini aldı? Vaxt. Işıq qırmızı masada yanıb, buyurun. Ayşə Mustafayeva çalışsın, cavab versin. Bəlkə o qara dərli idi. O yox. Yox, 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 yox. Masadan qalxırsınız. Göyçən Full komandası. Bəlkə kazino öyrəndi. Bəlkə orada kazino öyrənib. Nəsə şeydir, Fransa qumartada öyrənib. Kazino açmışdı. Yox, yox, inanmış ki, hədəsdə də. Hə, hərəsə 21 nəfər. Black Jack'in 21 nəfər. Adəyim Black Jack 21 nəfər en şeydir. Okey, başqa çalan ola bilər. Başqa çalan. 2 dənə diviziya, ikisi də qaradəlli diviziyalardan ola bilər. Buyurun Cavid, cavab haqqını kimə verirsiniz? Həyəcanlı və çox vacib oyun. Buyurun, kimə cavab haqqı verirsiniz? Mümkünsə təkrarlayarsınız, Ceyhun Hüseynov cavab verəcək. Ceyhun, birinci dünya müharibəsi zamanı Amerikalı zabit John Pershing Amerika əskərlərindən ibarət 2 xüsusi diviziyanın başında Fransa ordusuna göndərilmişdi. Nəyə görə bu tapşırıqlardan sonra o Black Jack ləqəbini aldı? Belə fərz edək ki, o diviziyanın bütün üzvləri qara dərili idi. Yəni ki, təkcə yoxdur. Yəni, bu diviziyada qara dərilərdən ibarət idi. 3-1. Bəli, bu iki diviziya Afro-Amerikan əskərlərdən ibarət idi. 3-1 və Göyçayın Full komandasının üstünlüyü. Növbəti sual finalda Billy Kubokuna daha yaxın komandanı müəyyən edəcək. Görəsən, bu hesab kimin xeyrinə dəyişəcək? Adətən şləpa taxan, western üslublu geyinən Rick Blaine Malayziya MH-470 nömrəli təyyarənin düşməsindən sonra təyyarə qalıqlarının axtarışına çıxmışdı. Bəs Rick Blaine-i adətən kimlə müqayisə edirlər? Vaxt. Göyçəyin Full komandası. Cavidan Hacı Samit Hacıyev. Buyursun. Ola bilsin Indiana Jones. Bəli, 4-1. Göyçəyin Full komandası oyuna qayıdıb. Xarici görünüşdə bu oxşarlığı tutdular və indi daha bir sual. Ənvər. Bəzi şeyləri nəyinsə olduğu yox, olmadığı halda anlamaq mümkün olur. Misal üçün, 1942-ci ildə Stalinə məruzə etdilər ki, Amerika elmi jurnalları daha atom fizikası barədə məqalələr yazmır. Məruzə edən bundan hansı nəticəni çıxarmışdı? Baxt. Qırmızı masa. Çalışacağım, özüm izah edeyim. Fatih, o ondan elə nəticə çıxartmışdır ki, Amerikada artıq nüvə silahı işləri gedir və bu nüvə silahı var, atom bombası artıq var Amerikada.
4-2. Bəli. Həqiqətən də belədir. 4-2. Komanda kapitansız, Ayşəsiz bax bu cür oynayır. Rəqiblərindən bir oyunçu oğurlaya biliblər. Görək nə edirlər. Növbəti sual. Belə bir ifadə var. Bir yerə dişi ilə bağlı olmaq. Bu mənaya gələn ingiliscə ifadə pub və ya restoranlarla əlaqədar olaraq işlədilir. Bəs bu insanlar nəyi davamlı təkrarlayır? Vaxt. Qırmızı masa, buyurun. Yenə də özüm çalışacağım, cavab verim. Onlar bir yerdə təkrar-təkrar olaraq eyni sifarişləri verirlər. 4-3! 4-3! Ənvər, siz də dişinizlə hansısa yerə bağlısınız? Xeyr. Həmişə fərqli restoranlar? O qədər də çox restoran gəzmirəm sözüm üçün. Amma gəzəndə də yəqin ki, həmişə eyni yerlər, yoxsa? Fərqli yerlərdə olur. Başa düşdüm. Sizinlə danışmaq maraqlı deyil. Məsləhət. Növbəti sual, bir xal dəyərində. 1889-cu ildə mühəndis John Brudy azarkeşi olduğu Evertonun oyununa baxmaq üçün stadiona gəlir. Oyun zamanı Everton bir qol vursa da, hakim qol olub olmadığını müəyyən edə bilmədiyi üçün hesaba almır. Bundan sonra Brudy nəyi yaratmağı təklif edir? Vaxt. İşıq qırmızı masa dayanır, buyurun. Yenə də özüm risk edəcəm. Mən elə fikirləşirəm ki, o bundan sonra qapı torunu yaratmağı təklif edir. 4-4! İnanılmazdı. Amma onlar indi qələbənin bir addımlığındadırlar. Məsələ ondadır ki, bayaqdan uduzan nar komandası hesabda bərabərləşdi və görəsən onlar bir kubokunu öz masalarında görəcəklər ya yox. Xatırladım və vəziyyəti izah edim. Göyçayın full komandası indi son fürsətdən istifadə etməyə çalışır. Çünki bu suala doğru cavab versələr, onlar final döyüşlərinin hesabını bərabərləşdirirlər və bu halda bilik kubokundan əllərini üzmüş olmurlar. Yox, əgər nar cavab versə, bilik kuboku dərhal qırmızı masaya yollanır. Bir sənədli filmdə aparıcı kraliçə ilə görüşə hazırlaşır. Onu bu görüşə hazırlayan şəxslərdən birinin ləhcəsini dəqiqləşdirəndə aparıcı belə cavab verir. Bu, ingilis dilidir. Və mövzu dərhal dəyişir. Həmin şəxsin peşəsi nədir? Vaxt. 6-cı gövqü kimi öyle dedi? Logoped. Logoped bu. Power no peşəsi. Ola bilər. Power ola bilər. Yoxsa başqa bir şey. Ola bilər. Jurnalist deyil. Sinoptik havadan sonra danışmaq olmaz. Etən ipirlik içində. Mövzu değişirdi. Havadan keçirdi. Göyçayın full komandası. Buyurun. Cavidan Acev Cavirci. Cavidan döyüşə ən vacib məqamda girirsiniz və indi doğru cavab versəz, döyüşün qalibisiniz. Buyurun. Dək, mən eşitmişəm ki, İngiltərdə havadan danışmaq çox da ədəbli sayılmır. Özləşir, ola bilsin, həmən şəxs sinopsikdir. Yox, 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 nar düşünür. Buyurun. Bu sualı zəhmət olmasa Rəşad Əliyev üçün təkrarlayardınız. Bir sənədli filmə baxmışam, aparıcı orada kraliçə ilə görüşə hazırlaşır və onu bu görüşə hazırlayan şəxslərdən birinin ləhcəsini dəqiqləşdirəndə aparıcı belə cavab verir. Bu ingilis dilidir və mövzu dərhal dəyişir. Həmin şəxsin peşəsi nədir? Deyək ki, o şəxsin peşəsi onu qrim edən şəxsdir, yəni makyaj edən şəxsdir. Dostlar, bu şəxs bu addımı ilə, mövzunu tez dəyişməklə aparıcıya ləhcələr barədə söhbətin yersiz olduğuna dair işarə edir və mövzunu necə dəyişdirdiyini nümayiş etdirir. Sözü gedən şəxs aparıcını kraliçə ilə etiket mövzusunda hazırlayırdı. O etiket ekspertiydi. Növbəti sual, növbəti sual. Kim nara azarkeşli edir? Bəs kim Göyçayın full komandasından qələbə gözləyir? Diqqət! Beynəlxalq atletika qaydalarına görə hansı xətdən sonra ən azı 17 metr düz xətli qaçış cığırı olmalıdır? Vaxt! Göyçayın full komandası, buyurun. Finiş xəttindən sonra. Finiş. 6-4! 6-4! Tamamilə doğrudur. Və gördüyünüz kimi, finişin bir addımlığında nar komandası ona çata bilmir. Göyçayın full komandası hesabı bərabərləşdirir. İndi qalibi və bilik kubokunun sahibini, o cümlədən bir bankdan 3000 manatı Elm və Təhsil Nazirliyində planşetləri
galip edip kazanacak komanda bir sualdan sonra bilinecek. Halledici sual. 2000'ci illerde Özbekistan'a Avrupa ve Amerika Birleşmiş Ştatlarından birbaşa viza almakta çetinlik olduğu için Özbeyler ilk evvel Bişkek'e gelir. Burada bir müddet yaşadıktan sonra viza müracaat edirdiler. Ona göre Bişkek'i hara benzedirdiler. Vakt. Işık kırmızı masada yandı. Buyurun, kim cevap verir? Ferit, kim cevap verir? Bu suala Cavit Mehmetov cevap verir. Cavit. Böyle düşünürüm ki Ellis Adası'na. Hayır! Yanılırsınız. Göyçay'ın full komandası düşünür. Babil kulası olabilir, farklı yerlerden gelmez. Gözlem otağı, gözlem aile korktu. Elinde kaldı. Gözlem otağı olabilir. Yaxşı bak, ne de ona da gözlem otağı? Yok, gözlem otağı, yere bak. Aeroporta yaxşıdır. Aeroporta gözlem otağı. Yaxşı, boks olabilir. Şeyde hara okşadır. Ha, gözlem otağı. Niye? Teker adıktan sonra. Teker adıktan Mən belə başa düşürəm ki, onların cavabı hazırdır. Göyçay'ın full komandası, buyurun cavabınız. Yan, Nihat cavab edəcək. Nihat. Zəhmət olmasa təkrarlayın mümkünsə sualı. Çünki həlledici məqamda xahiş edirəm. Yaxşı. 2000-ci illərdə, əyləşin, əyləşin. Özbekistan'a Avrupa ve ABŞ'dan birbaşa vize almakta çetinlik olduğu için Özbeyler ilk evvel Bişkek'e gelir. Burada bir müddet yaşadıktan sonra vize müracaat edirdiler. Ona göre de Bişkek'in haraya benzedildiğini demelisiniz. Gözleme otağı. Aeroportta falan da olur, gözleme otağı. Bağışlayın, kubuk yerine kaydır. Bəli. Doğru cevabı hala almamışam. İkinci Dünya Müharibəsində ABŞ-a getmək istəyən Avropalılar ilk əvvəl Kasablanka'ya gəlməliydi. Bişkek də buna görə ora ilə müqayisə olunurdu. Növbəti sual. Rəssam və heykəltəraş Aydan Salahova bir neçə il əvvəl verdiyi hansı qərarı mərmərlə işləməyə başladıqdan sonra verib? Vaxt. Qırmızı masada Faistar, Göyçayın full komandası düşür. Büsün forması, heykel etap. Heykel taraş olub sonradan, peşesini dəyişir. Fəncə peşesini dəyişir. Rəssam olub, skulptor olub. Dedi heykel taraşı. Yox, hansı qara qazlar, nəsə dedi. Qara şeyin işte, nəsədən sonra başlayıb. Hansı heykel üstündə dəyişir? Forması, heykel harada. Bir neçə, hansı heykel, Albert Azoranlar çağırır. Şeyin ateşi olur, şeyin ateşi olur. Aha, və yenə bu fürsət, yenə bu imkan. Mümkünsə təkrarlayın yenə də, çünki həlledici məqamda xahiş edirəm. Ola bilər sənəndə. Bir dəfə qayıtdım, çox pis əlamət kimi bunu qəbul edirəm. Amma yenə də, rəssam və heykəltəraş Aydan Salahova bir neçə il əvvəl verdiyi hansı qərarı mərmərlə işləməyə başladıqdan sonra verib Cavidan? Çox həyəcanlandı əslində. Cavidan versiyası deyəcəm, o tutaq ki, ailə qurub. Amma ərin soyadın yox, çünki heykəltəraş atasının sənədini davam etdiyi üçün, rəsim sənədini davam etdiyi üçün, deyək ki, mən Salahova qalacağım. Yox. Kubuk ikinci dəfə, öz yerinə qaydır. Fərid, sizin versiya neydi? Düyməni niyə sıxırdınız? Rəşad öz versiyasını səsləndirsin. Buyursun. Məndə biraz geri standart versiyaydı. O saç düzümünün belə deyək ki, dəyişmişdi. Ax, yəni saçını kəstirmişdi belə deyək ki. Siz bunu bilirsiniz, yoxsa təxmin etdiniz? Yox, yəni görmüşəm ki, belədir, hal-hazırda fikirləşdim. Ola bilər o zaman olub, yəni bilmirəm. Mən o müsahibəyə baxmışam. O deyir ki, saçlarımı ona görə dibindən kəstirdim ki, mərmərin emalından qalxan toz saça qulluğu mürəkkəb edir. İndi emalatxanadan çıxanda o sadəcə duş alır. Əvvəllər isə tozu yumağa saatlarla vaxtı gedirdi. Oy, oy, oy. Oy, oy, oy. Oy, oy, oy. Göyçay'ın full komandası nara karşı. Ama galip yoktu hele de. Bilik kubuk hansı komandandı? İctimai Televiziyanın Mədəniyyət Nazirliyi ilə birgə çəkdiyi Solğun Çiçəklər serialının senarisi hansı ədibimizin yaradıcılığına əsaslanır? Vaxt. Göyçay'ın full komandası. Buyurun, kim cavab verir? Cavid, kim cavab verir? Kim cavab verir? Cavidan Hacıyev cavab verir. Buyursun. Cəfər Zabbarlı. Doğru cavabdı. Bilik kubokunun sahibi. Göyçay'ın full komandasıdır. Komanda tarixində ilk dəfə Bilik kubokunu qazanmış olur. Bundan başqa isə onlar hədsiz sayda hədiyələr əldə edirlər. Hədiyələrdən biri tamaşaçılarımızın diqqətinə bir bankdan 3000 manatdır. Və bu hamısı deyil, eyni zamanda nardan xüsusi hədiyələr,
Elm ve Təhsil Nazirliyindən komandanın hər bir üzvünə planşet hədiyə olunur. Onlar öz bayramını qeyd edirlər. Əziz tamaşaçılar, bu Bilik Kubuk uğrunda yarış idi və mən bir daha bugün də ədalətin keşiyində mənimlə bərabər olduqlarına görə müstəqil hakimlərimizə təşəkkür edirəm. Baş sponsorumuz olanların İctimaiyyət Əlaqələr Üzrə Mütəxəssisi Anar Məsimov və Elm və Təhsil Nazirliyinin Beynəlxalq Əməkdaşlıq Şöbəsinin böyük məsləhçisi Elnarə Nəsirova. Təşəkkürlər. Mən ümid edirəm ki, siz də tamaşaçılarımız kimi düzgün təəssüratlarla buradan ayrılırsınız. Əziz tamaşaçılar, bu deməkdir ki, Azərbaycan çempionu adı uğrunda yarış bir həftədən sonra baş tutacaq. Mütləq baxın və gəlin görək, Birban komandası yoxsa Göyçayın full komandası Azərbaycan çempionu olacaq. Həmin anda zinlərə toxunanda hisslərim